Edebiyat tarixen cəmiyyətin güzgüsü funksiyasını yerinə yetirib və eyni zamanda cəmiyyətin ictimai fikrinin formalaşmasında müstəsna rol oynayıb. Necə deyərlər, ədəbiyyat peşəkar səviyyədə olarsa, ədəbiyyat əsil, ədəbiyyat zirvəsinə yüksələrsə, bu zaman cəmiyyəti öz arxasınca aparmağı bacarar. Son illərdə isə Azərbaycan ədəbiyyatında bir durğunluq hökm sürdü və təbii ki, mövcud ictimai-siyasi proseslər fonunda əslində bizim ədəbiyyat nümunələrimiz daha çox olmalıydı. Necə deyirlər, ədəbiyyatımız cəmiyyətin bu və ya digər sahələrinə öz təsir imkanlarını daha geniş şəkildə göstərməliydi. Təbii ki, bunun obyektiv və subyektiv səbəbləri var. Xüsusilə son dövrlərdə qloballaşan dünyada informasiya bolluğunun olması, sosial şəbəkələrin, müxtəlif platformaların həyatımıza daxil olması bu və ya digər formada bizi qəzetdən və ədəbiyyatdan bir qədər uzaqlaşdırıbdır. Amma aparılan təhlillər göstərir ki, əslində bugün informasiya-kommunikasiya texnologiyalarının inkişafı, innovativ yeniliklərin tətbiqi heç də ədəbiyyatı arxa plana keçirə bilməz. İnkişaf eləmiş ölkələrdə, xüsusən də bugün bütün dünyaya elmi-texniki tərəqqinin ən üst nailiyyətlərini ixrac edən ölkələrdə ədəbiyyat olduqca aktualdır və ədəbi əsərləri olan münasibət heç də əvvəlki dövrlərlə müqayisədə geri qalmır. Bəs bizdə problem nədir? Niyə bugün bizim ədəbiyyatımızda durğunluq var? Niyə bugün bizim ədəbiyyatımızda ciddi mövzular arxa plandadır? Niyə bugün bizim ədəbiyyatımız tariximizi, mədəniyyətimizi, mədəni dəyərlərimizi özündə lazımı şəkildə əks etdirə bilmir? Niyə bugün biz daha çox bəşəri mövzulardan və eyni zamanda xalqımızın milli mənəvi dəyərlərinə və onun tarixinə söykənən əsərlərdən yox, daha çox kriminalist müeyilli, eyni zamanda dedektiv janrda olan əsərlərə daha çox diqqət yetirməliyik. Təbii ki, bunun da mənəvi-psixoloji tərəfləri var, amma bütün hallarda bugün bizim ədəbiyyatın üzərində bir missiya var. İstər münaqişəyə qədər ki, yəni Qarabağ münaqişəsinin mövcudluğu dövrdə, istərsə də münaqişədən sonrakı dönəmdə bizim ədəbiyyatımız, cəmiyyətimizin irəli aparılması və eyni zamanda cəmiyyətimizin mədəni dəyərlər baxımından zənginləşməsində çox mühüm bir rola malik olmalıdır. Və bugün biz ədəbiyyat deyəndə və yaxud da ki, səhnələşdirilən teatrlara təqdim olunan, həmçinin mətbuat səhifələrinə çıxan əsərlərdən danışanda baxıb görürük ki, nə yazıq ki, bugün bizim ədəbiyyatımızda, teatrımızda bir qrup insanın monopoliyasındadır. Necə ki, iqtisadiyyatımızın müxtəlif sahələrində monopoliya hökm sürür, bu ədəbiyyatımıza da ziyarət eləyibdir. Amma bölgələrdə kifayət qədər bizim samballı yazarlarımız var ki, nə yazıq ki, onların bugün tam şəkildə Azərbaycan masştabına çıxmasına bu və ya digər formada ya imkan yoxdur, ya imkan yaradılmır. Amma biz El Televiziyası olaraq hər zaman çalışırıq ki, bölgədə fəaliyyət göstərən, yaşayan, yaradan yazarların o bacarıqlarını, onların o imkanlarını, o əsərlərini cəmiyyətimizə təqdim eləyək. Və necə deyərlər, obrazlı şəkildə desək, papaq altında yatan oğlanlar var. Kişilər var, onları biz üzə çıxarmalıyıq. Necə deyərlər, bu həm də bu paytaxta oturub bugün Azərbaycan ədəbiyyatını, Azərbaycan teatrını, Azərbaycan mədəniyyətini idarə olunmasında iştirak edən o vəzifəli şəxslərin də diqqətinə çatdırmalıyıq ki, bölgəni göz ardına çevirmək olmaz. Bölgədəki yazarların, bölgədəki media təmsilçilərinin hər birisinin fəaliyyətini diqqətlə izləmək onların bilavasitə borcudur. Biz bugün studiyamızda təqdim etdiyimiz qonaqlarımızla da məhz bölgəmizdə yaradılmış, bölgəmizdə fəaliyyət göstərən çox mühüm bir ədəbiyyat nümunəsindən danışacağıq. Hansı ki, dəfələrlə mən bu studiyadan da, zamanında proqramında da mövzu olaraq səsləndirmişəm ki, bizim tarixi həqiqətlərimizin ədəbiyyat səhifələrinə daşınmasında problemlər var. Amma bölgədə yaşayan, yaradan bizim yazarlarımız var ki, onlar bizim tarixi həqiqətlərimizi həm də mənəvi-psixoloji baxımdan detallarını nəzərə almaqla ədəbiyyata gətirməyi bacarıblar. Belə şəxslərdən biri hal-hazırda studiyamızda bizim qonağımız olan yazar Cahangir Ələkbərovdur. Eyni zamanda Cahangir müəllimin kitabına redaktorluq eləmiş Anar Ərtoğrul Bürcəliyev, hansı ki teatrşünas və teatr tənqidçisi kimi bizim izləyicilərimiz onu dəfələrlə bizim studiyamızdan da çıxışlarını izləyibdir. Xoş gördük, hər vaxtınız xeyir olsun. Və dəyərli izləyicilər, biz bugün məhz yazar Cahangir Ələkbərovun çox gözəl bir kitabı, gözəl bir əsər haqqında danışacağıq, söhbət
Qara Dəliş əsərindən gedir və bu kitabdan gedir. Biz bu kitab haqqında danışacağıq, həm müəllifin dilindən eşidəcəyik, eyni zamanda kitabın redaktoru olmuş Anar Ertuğrul Bürcəliyev də kitabla bağlı öz fikirlərini səsləndirəcək. Diqqətinizə çatdırım ki, kitab 3 hissədən ibarətdir və bu 3 hissənin hər birisində hadisələrin inkişafı bir sujet xətti boyunca olduqca dinamik şəkildə inkişaf eləyir. Əsərin dili kifayət qədər axıcı dildir. Eyni zamanda bizim o gündəlik məişətimizdə işlənən o obrazlı ifadələrə yer verilibdir. Necə deyərlər? Əsərin dili qəliz dil deyil. Və ən önəmli tərəfi isə bizim üzləşdiyimiz bir sıra faciələr çox ustalıqla, çox peşəkarlıqla obrazların dili ilə bizim oxucularımıza çatdırılır. Və istəyərdim elə Cahangir müəllim sizdən başlayaq. Öncə xoş gördük sizi. Bilirəm siz həm də aktiv şəkildə mediada, televiziyada gedən müxtəlif proqramları da izləyirsiniz. Bir ziyalı kimi cəmiyyətimizdəki mövcud problemlərə, mövcud çatışmazlıqlara qarşı da təbii ki, özünüzün ziyalı mövqeyinizi ortaya qoyursunuz. Bu bilavasitə bizim bütün ziyalılarımızın borcu olmalıdır. Çünki bizim gənc nəsil sizin kimi dəyərli insanların yaradıcılığından, həyat təcrübəsindən, necə deyirlər, bir dərs götürməlidirlər. Necə oldu ki, Qara Dəliş adlı bir kitabın ərsiyə gəlməsi ilə bağlı, belə bir əsərin yazılması ilə bağlı qərar qəbul elədiniz? Hansı zərurətdən yarandı bu? Buyurun. Təşəkkür edirəm mən bu studiyaya dəvət etdiyinizə görə. Artıq 35 ildir ki, bizim xalqımız, ölkəmiz müharibə şəraitində yaşayır. Bu kitabı yazmaqla mən hesab edirəm ki, sadəcə olaraq vətəndaşlıq borcumu yerinə yetirdim. Bu ağrılı məsələlərə müraciət etmək, ürəyimdəki sözləri xalqıma çatdırmaq bu daxili tələbat idi. Bu kitab 2020-ci ilin oktyabr ayında yekunlaşdı, nəşr olundu. Müharibənin 44 günlük müharibənin başa çatmasına, qələbəmizə təxminən 20 gün qalmışdı. Mən hesab edirəm ki, bacardığım qədər cəmiyyəti, xalqı, hər bir Azərbaycanı narahat eləyən məsələlərə toxunmuşam. Necə alınıbdır kitab, onu əlbəttə ki, oxucular gərək dəyər versinlər. Sadəcə olaraq mən fikirləşirdim ki, bu 35 ildə minlərlə Azərbaycan Yazıçılar Birliyinin üzvləri, yazarları nəyə görə bu aktual mövzuya müraciət etmirlər? Hərəsi onlarla kitab müəllifləridir. Hər bir şeydən yazırlar. Amma bu ağrılı məsələlərə toxunmaq istəmirlər. Mən elə başa düşürəm ki, yaqın istedadları imkan vermir onlara. Bu yazarlar əksəriyyəti elə başa düşürəm ki, maddi imtiyazlar üçün mübarizə aparırlar. Mənzil məsələsidir bunları maraqlandıran. Hardasa da bir vəzifə tutsun. Bəs xalqı narahat eləyən mövzularda bir ziyalı kimi, bir yazar kimi kim danışmalıdır, kim yazmalıdır? Yəni, bəlkə qorxurlar, çəkinirlər. Mən bilmirəm, mən bu kitabı nəşr eləyən kimi bir nüsxəsini Azərbaycan Yazıçılar Birliyinə göndərdim. Elə fikirləşdim ki, oradan bir nəsə də əksada gələcək. Heç olmaz. Məni eyni dərəcədə həm əsaslı tənqidlər və əsaslı bir təriflər maraqlandırır. Elə belə yox. Obyektiv. Obyektiv. Bəli, obyektiv. Çünki o cür maraqlıdır. Yazıçılar Birliyindən mənə xəbər də gəlmədi. Siz gərək bir dənə dedektiv janrda məişət mövzusunda bir əsər yazardınız, dərhalsız reaksiya göstərəydilər də. Bəlkə orada elə məsələlər var ki, qıcıqlandırır kimlərisə də. Ona baxmayaraq mən
yenə də imkan olsa, yenə də qayıtsaydım, mən bu kitabı dərc eləyəcəkdim. Çünki mənim xalqımıza deyiləsi sözüm var. O sözdə səmimi sözlərdir, ürəyimdən gələn sözlərdir. Bəlkə ona görə də kitab dediyiniz kimi oxuyanlar deyirlər ki, bir nəfəsi oxuyuruq, inanırıq oxuduğumuza. Əslində, mən bir oxucu kimi bir məqamı vurğuluyum ki, bu kitab dörd obrazın üzərində elə bir formada qurulub ki, yəni əsər dörd obrazın dili ilə çox rahat şəkildə, çox köklü, ciddi, mənəvi, psixoloji bir problemi açıq şəkildə ortaya qoydu. Qarabağ faciəsi, bizim Qarabağ olayları, başımıza gətirilən hadisələrin kökü hardan başlayıb, necə sızıblar bizim içərimizə, necə içimizdə elə bir formada bunlar maskalanıblar ki, bizim bu məsələlərdən xəbərimiz olmuyor. Əslində, bu Azərbaycanın yaxın tarixinin çox acı reallıqlarıdır və siz məhz o obrazın dili ilə həmin o problemləri çözməyə çalışmışsınız və hesab edirəm ki, hadisələrin xronoloji ardıcıllığının özü belə imkan verir ki, çox aydın şəkildə hər bir oxucu, hər bir gənc Azərbaycanın yaxın tarixdə başına gətirilən faciələrin necə bir nöqtədən, necə bir düşünülmüş beyin mərkəzindən idarə olunduğunu açıq şəkildə göstərsin. İstər burada o üç hissənin oğul bölməsi olsun, istər qız bölməsi olsun, istərsə də digər, hansı ki, məhəbbətin mənim adlanan hissəsi olsun. Bu baxımdan düşünürəm ki, əsərdə o hadisələrin gedişi o düğünün açılmasına da imkan verib. İstəyərdim kitabın redaktoru kimi Anar müəllimi də dinləyək, Anar müəllimin fikirlərinə də bir yer verək. Anar müəllim, qara dəlik və qaranlıqdan işığa doğru. Ad seçimi necə? Nə dərəcədə bu əsərin məzmunu ilə uyğunluq təşkil eləyir? Çünki adın özündə kifayət qədər fikirlər gizlənir. Adın özündə kifayət qədər belə deyək, düşündürücü məqamlar var. Çünki hər bir qara dəliyin sonunda mütləq bir işığa gedə biləcək yol var. Sizcə bizim yazarımız o qara dəlikdən başlayıb o işığa doğru gedən istiqaməti düzgün müəyyənləşdirib o işığı bizə çatdıra bildimi? İlk öncə təşəkkür edirəm. Bir daha hörmətli bizi izləyən tamaşaçılarımıza sabahınız xeyir olsun deyirəm. Və hər zaman El televiziyası olduğu kimi bu dəfə də tamaşaçılarımızın görüşünə çox maraqlı bir diskussiya ilə gəlir. Və bu günlərim sizin müraciət elədiyiniz Cahangir müəllimin qələmə aldığı Qara Dəlik. İlk öncə deyim ki, bu mənə təqdim olunanda ki, mən oxuyum. Sözün açığı o dövrdə, yəni bir iki il bundan qabaq 2021-ci il, 2022-ci illərdə mən bir qədər son dövrdə yazılan ədəbiyyatların oxunmasına fasilə vermişdim və heç bir ədəbiyyatı oxumurdum. Oxumamağım da səbəbi bundan ibarət idi ki, əslində qaldırılan məsələlər, yazılan məsələlər o qədər bayağı şəkildə fikir ifadəliyi olmaması, sönük bir formada insanı yorurdu, oxumaq insanı yorurdu, açıq deyil. Düşündüm ki, bu da həmin esselərdən, həmin hekayələrdən, həmin povestlərdən biri olacaq və bir müddət laqeyt yanaşdım. Sonra düşündüm ki, nə qədər olmasa bunu mənə təqdim ediblərsə, mən bunu oxumalıyam. Və inandırım sizi ki, mən hər zaman kitabı oxuyarkən onu adətən 2-3 səhifəsini oxuyub sonra təhlil etməyi sevən adamam. Ancaq bu kitabı son səhifəsinə qədər bir nəfəsə oxudum. Bir günə oxudum və təkrar ikinci dəfə bir də oxudum. Və hər dəfə oxuduqca mənim üçün müəllifin burada qaldırdığı məsələlərin yeni bir aspektdən yanaşması meydana gəldi ki, müəllif daha geniş formada nəyi demək istəyir, nəyi izah etmək istəyir. Əlbəttə, burada qaldırılan məsələlər, burada deyilən məsələlər artıq gördüm ki, ədəbiyyatda yeni bir qələm janrıdır, yeni bir formadır, yeni bir üslubdur. Bəlkə də müəllifin özünün hiss etmədiyi formada ədəbiyyata gətirdiyi yeni bir üslub, yeni bir janr formasıdır. Və həmçinin ilk öncə müəlliflə daha yaxından tanış olmazdan əvvəl zatən düşündüm ki, bu bəlkə də müəllifin özünün həyat tərzi başına gələn hadisələrin bir qismidir ki, müəllif bunu qələm alıb. Adətən bizim yazarlarımız çox zaman həyat hekayələrini hansısa bir formada obrazlı şəkildə çatdırmağı sevirlər. Düşündüm ki, bu müəllif təxəyyülü deyil, bu müəllifin bəlkə də hansısa bir həyatının bir hissəsidir.
Ancaq sonradan Cahangir müəllimlə görüşəndə daha geniş şəkildə bizim məsələləri müzakirə edən zaman mən həqiqətən bir daha əmin oldum ki, bu yeni bir janrda müəllifin özünün bir təxəyyülüdür və bu müəllif təxəyyülü çox uğurlu bir təxəyyüldür. Və bu təxəyyül əslində sökənir real həqiqətə, tarixi mövcud vəziyyətinə. Mövcud vəziyyətinə, tarixi mövcud vəziyyətinə sökəndiyi üçün də və onun oxunaqlıq dili də çox rahatdır. Bu nöqtəyi nəzərdən düşündüm ki, mən bu kitaba bir ön söz yazacağım və dövrü mətbuatda bu çox geniş birincisi bu yazı böyük bir rezonans doğurdu, çox böyük əks-səda doğurdu. Elə dövrü mətbuatda da qara dəlik və ya qaranlıqdan işığa doğru adı ilə nəşr olunmuşdu. Sonra da Cahangir müəllim kitabın ikinci nəşrində mənə bunu redaktor olaraq, kitabın redaktoru olaraq mənə həvalə elədi. Xahiş etdi ki, həm də kitabın redaktoru kimi kitaba yenidən baxaq. Biz ikinci nəşr etdik və kitab həm də deyim ki, rus dilində də nəşr olunubdur, bilirsiniz məlumatlısınız. Bəli, elə mən yeri gəlmişkən rejissorumuzdan xahiş eləyəcəm, rejissorumuz təqdim eləsin. Bəli, həm rus, həm Azərbaycan dilində. Rus, həm Azərbaycan dilində nəşr olunubdur kitab və çox maraqlı burada hadisələr var. Hadisələr birinci növbədə zəncirvari olaraq bir-birini ardıcıl şəkildə əvəzləyərək çox maraqlı şəkildə faktlar əsasında təqdim olunur. Və faktlar bizim sərbəst yazı dili üslubunda təqdim olunduğuna görə hadisələr burulğanının zaten oxucu özü də iştirakçısına çevrilir. Yəni bir var ədəbi dildə bir ağır bir formada zehni yorğunluq yaratsın, bir də var oxuduqca hadisələrin özün də istər-istəməz bir iştirakçısına çevrilirsən. Yəni hadisələrin içərisində yaşayırsan. O qədər dolğun şəkildə və sərbəst dildə yazılan bir formada təqdim olunan bir esse, hekayə, povest formasındadır ki, biz artıq burada istər-istəməz bu hadisələrin iştirakçısına çevrilirik. Çünki 88-ci biz çox üzr istəyirəm. Biz nəslin nümayəndə, biz yaşda olanlar zaten həmin hadisələrin bir qisminə real şahidlik eləmişik. Şahidlik eləmişik. Yəni elə sanki o hadisəni də o əsəri oxuduqca bizim gözümüzün önündə bir canlanır. Bəli. Həm də burada bir maraqlı bir məqama toxunmaq istəyirəm. Bu dövrə qədər yazılan hekayələrdə, esselərdə, povestlərdə, romanlarda ümumiyyətlə postsovet məkanının insan mənəviyyatına vurduğu zərbəni, insan mənəviyyatına sirayət eləyən o əxlaqsızlıq tərəflərini, cəmiyyətin o sövq olunan əxlaqsızlıqlarını heç bir zaman açıq şəkildə çılpaqlığı ilə təqdim eləyəcək bir yazarımız yox idi. Məhz Cahangir müəllim Qara Dəlikdə postsovet məkanının insan təxəyyülünə və cəmiyyətimizə vurduğu əxlaqsızlığı ortalığa qoydu. Burada bilirsiniz hadisələrdə orada bir erməni ailəsinin necə sirayət etməsi, cəmiyyətimizə necə pozğunluq gətirməsi, cəmiyyətimizin necə pozmasına onu sövq eləməsi. Bir erməni məktəb direktorunun timsalında əslində məhz onun rəhbəri elədiyi məktəbdə bəli. Onlar özlərinin elə terror ənənələri, terror ənənələri. Bugün başımıza gətirilən faciələrin bir növrəsini orada qoyulur. Bəli, orada qoyulması. Bu kimi məsələlər çox açıqlıqla təqdim olunurdu. Bu nöqtəyə nəzərdən mənim çox diqqətimi cəlb elədi və siz deyən kimi məhz qaranlıqdan işığa doğru o zaman bu fikir formalaşdı ki, sonda artıq bu hadisələrin də 1988-ci ildən üzü bəri başımıza gətirilən hadisələrin, bu bəlaların da bir sonu olmalıdır, bir qaranlığından işığa doğru bir addım olmalıdır və düşünürdük ki, əlbəttə ki, bizim zəfər tarixli zəfər sərkərdəmiz, Ali Başkomandan cənab İlham Əliyevin qətiyyəti ilə bu məsələlər artıq sona gəlib çatacaqdır. Biz o qara dəlikdən işığa eləməz, o zəfər dönəminə çatacaq. Və müəllif həm də çox maraqlıdır ki, bu antiterror əməliyyatları, 44 günlük vətən müharibəsi olmamışdan öncə yazılmış bir kitabda artıq çox böyük bir işarə verirdi 44 günlük vətən müharibəsinə. Və 44 günlük vətən müharibəsinin hətta imzalanacaq sülh müqabiləsi ki, vardı ki, bir müddətlik ki, bizim orada müharibənin dayandırılması üçün həmin kapitulyasiya aktının imzalanması tarixini belə müəllif özü bilmədən eyni ana, eyni vaxta, eyni aya sirayət etməsi ilə qələm almışdı. Çox maraqlı bir şeydir ki, bu müəllifin zehninə, düşüncəsinə hardan gəlmişdi ki, məhz kapitulyasiya noyabr ayında ola bilər. Ancaq hələ heç onda 44 günlük vətən müharibəsi də yox idi və bu barədə heç söhbət də gedə bilməzdi. Ancaq kitabın özündə müəllif tərəfindən cəmi orada səhv etmirəmsə bir neçə gün fərqlə noyabr ayında ermənilər tərəfindən kapitulyasiya aktının imzalanacağı bildirilirdi. Və mən hətta Cahangir müəllimlə söhbətində sual elədim ki, Cahangir müəllim, siz nə dərəcədə inanırsınız ki, bizdə bu məsələlərin sonu məhz yaxın bir gələcəkdə noyabr ayında başa çata bilər. Cahangir müəllim dedi ki, bu mənim bir fikrimdir, təxəyyülümdür ki, niyəsə bu məsələlər ilin sonuna qədər yekunlaşacaq. Yəqin ki, bu məsələlərdə hansısa bir nöqtə olacaqdır.
Düşünürüm ki çox vaxtında qələmə alınmış bir essedir və çox maraqlı, orijinal səpkili, çox böyük bir dəstxətli olan zəncirvari formada hadisələr bir-birini o qədər tamamlayır ki, bir-birinin ardıcıllığı ilə o qədər lakonik bir formada çatdırılır ki, çox vaxtında yazılmış bir əsərdir və geniş oxucu kütləsi üçün nəzərdə tutulan bu əsər bundan sonra da öz oxucu kütləsini sevindirəcək, yəni oxunacaq və cəlb eləyəcəkdir. Təşəkkür edirəm Anar müəllim və əsərin hesab edirəm ki, diqqət çəkən məqamlarından biri, bu mənim yenə deyirəm oxucu baxışımdır, məhz əsərin girişinin iki kişinin obrazı üzərində qurulmasıdır. Can üstə olan ata və ona nifrət bəsləyən oğul. İstər-istəməz hesab edirəm ki, oxucunu o kitabın arxasında oxumağa sövq eləyən çox incə bir məqamdır. Təbii ki, oxucu düşünəcək ki, oğul atıya nədən nifrət bəsləməlidir? Niyə o atasının, can üstə olan atasının tezliklə ölümünü öz gözləri ilə görməlidir və çox soyuqqanlı şəkildə görməlidir? Bax, bu obrazın meydana gəlməsi hansı məqamlardan doğdu və siz bu obrazı real həyatdan götürmüsünüz, yoxsa həqiqətən də bu sizin təxəyyülünüzün nəticəsidir, amma sonuc etibarı ilə əsərin başlanıcından sonuna qədər isə bizim demək olar ki, çox yaxın tariximizin real mənzərəsini ortaya qoymuş oldu. Erməni xisləti, ermənilərin, azərbaycanlıların içərisində necə gizlənərək bizim o kökümüzü qazımağa cəhdlər göstərməsi, bundan bağlı onların çox mobil bir şəbəkə qurması, ölkədən xaricə çıxan kimi öz soyadını dəyişdirib azərbaycanlı ol vaxtı ilə burada azərbaycanlı kimi təqdim edib, sonra ölkədən xaricə çıxan kimi öz soyadını dəyişdirib, sonradan Azərbaycana qarşı o terrorda Azərbaycana qarşı o məkirli planın iştirakçısına çevrildi. İstəyirəm, bax bu məqama diqqət yetirək. Əsərin başındakı ata və oğul obrazı. Bax bu obrazla bağlı yazıcı olaraq niyə məhz buradan başladınız? Adətən bizim yazıcılarda belə bir üslub mu deyim, belə bir tendensiya mı deyim, daha çox əsərlərini ilk növbədə həmişə qadınların və yaxud da ki, bir təbiət təsvirinin üzərində qurur. Amma siz bu əsəri iki kişi obrazı ilə başlattınız. 4 oktyabr 2020-ci ildə Gəncə şəhərinə İlk raket zərbəsi dəydi. Mənim yaşadığım evin lap yaxınında həmən raket düşdü, dəhşətli bir partlayış oldu. Bu kitabda qeyd olmuşdu ki, Azərbaycanlı olaraq Zahir adında bir şəxs xahiş eləyibdi ki, erməni tərəfə keçəndən sonra xahiş eləyibdi ki, Gəncəyə raket zərbəsini, əmrini ona havalə eləsinlər. Mən o vaxtları bilmirdim ki, kim o əmri veribdi, necə olubdu. Sonradan bildi bu, bir günlük müharibədən sonra, xüsusi əməliyyatdan sonra bilindi ki, Arayıq adında bir şərəfsiz, Qondarma Qarabağ Respublikasının güya rəhbəri, Azərbaycanda doğulan bir adam, Azərbaycanda böyüyüb başa çatan bir adam əmr verir ki, Gəncəyə raket zərbəsi indirir. Ata-oğul münasibəti tarixin həmişə ədəbiyyatda aparıcı obraz olub. Necə olubdu ki, valideynlərlə evladları? Bu, sadəcə bir hansısa da ailənin faciəsi barəsində kitab deyil. Bu, cəmiyyətin faciəsidir. Bu, bizim tariximizin bir mərhələsinin faciəsidir. Və burada hesab edirəm ki, mənə görə ən vacib ştrixlərdən biri burada genetika amilidir. Süd və qan məsələsidir. Və o süd və qan amilinin o bioloji faktor olaraq insan həyatına yansıması, insanın düşüncə tərzinə yansıması, onun həyatının bütün istiqamətlərinə yansıması hesab edirəm ki, çox incə və eyni zamanda diqqət çəkən məqamdır. Dəmir yumruq bir neçə dəfə öz gücünü göstərdi prezidentimiz, Ali Başkomanda. 44 günlük
müharibədə də, bir günlük müharibədə də. Bu ermənilər dərs götürmür, ibrət dərsi götürmürlər bundan. Bunlar yenidən də hazırlaşırlar, hansısa da bir bunların planları var. Təzədən qayıtsınlar bu məsələyə, təzədən müharibə eləsinlər. Yüz illərlə ermənilər öz uşaqlarını böyüdüb deyirlər ki, türklər bizim düşmənimizdir. Biz o barədə unutkan xalqıq, tez yaddan çıxardırıq, ürəyimiz təmizdir. Düşməni bağışlamağı bacarırıq. Amma elə düşmən var ki, həmişə ayıq-sayıq olmalıyıq. Bu kitabda mən o fikri istəmişim, çatdıram ki, düzdür, qonşudur. Amma biz bilməliyik ki, bu daim bizim arxamızdan vurmağa hazırdır. Biz ürəyimizi açırıq. 88-ci ildə Vışqa qəzetində prokuratura işçiləri müraciət elədilər öz ermənilərinə ki, gəlin bu münaqişəni dayandıraq, bir yerdə yaşayaq. Təsəvvür edin ki, o müraciətin altında 200 nəfərə kimi prokuratura işçisi var idi. Deməli, biz onlara nə şərait yaratmışdıq ki, prokuratura mərkəzi aparatında 200-ə yaxın erməni çalışırdı. Elə eləcəyiz də məhkəmələrdə. Hər yerə bunlara imkan vermişdik ki, bunlar tibdə, təhsildə, maliyyədə, mədəniyyət sahəsində hər yerdə bunlar var idilər. Və biz sizin dediyiniz kimi o içərimizdən gələn səmimiyyətdən, heç vaxt xalqlara ayrı seçkilik qoymama kimi bir tolerant münasibətimizdən onlara yanaşma sərgilədik, onlar isə bizə xəyanət elədilər. Onların xəyanəti təbii ki, bizim elə bir formada bizə elə zərbə vurdu ki, biz bəlkə də 1000 il bundan sonra hələ də o xəyanətlərin bizə vurduğu ağrını, acını içərimizdən çıxara bilməyəcəyik. İstəyirdim, ana mənim, sizlə fikri davam eləyək. Necə düşünürsünüz? 1982-ci il əsərdə daha çox 82-ci ildən bu yana olan hadisələrin ardıcıllığı var. Qara dəlik əsəri bizim tarixi həqiqətlərimizin obrazlı şəkildə ədəbiyyat səhvəsinə daşınması baxımından nə dərəcədə uğurlu əsərdir və bu əsərin heç olmasa müəyyən bir hissələrini bizim orta məktəb dərsliklərinə salınması nə dərəcədə realdır və bir oxucu kimi, bir tənqidçi kimi buna sizin fikriniz nədir? İlk növbədə deyim ki, əvvəlki sualınızdan başlamaq istəyirəm ki, çox doğru olaraq qeyd etdiniz ki, çox maraqlı bir iki obraz üzərində başlayır əsər, ata və oğul münasibətləri. Bu ilk növbədə əsərdə hardan qaynaqlanır? Bilirsiniz ki, orada oğul amansızcasına dayanıb atasının ölüm məqamını gözləyir. Və ölüm məqamının gözləməsinin də bir səbəbi var ki, oğul atasının vəsiyyətinə uyğun olaraq yazdığı məktubu onun ölümündən sonra açıb oxumalıdır. Və o məktubda atanın, oğlun düşüncəsində atanın varislik məsələsi durur ki, ata nə isə kiməsə vəsiyyət edəcəkdir. Amma daha ağır bir zərbə alacağını bilmir ki, o məktubun məğzi nədən ibarət. Və düşünürəm ki, müəllifin bir növ məhz elə həmin esseyə ata və oğul münasibətlərindən gərginliklə məişət mövzusu olaraq ailədən başlamasının özündə çox böyük bir maraq var. Və birinci növbədə burada həm də cəmiyyətdə olan münasibətlərdə ailə tərbiyəsinin kökləri araşdırılır və sözsüz ki, ona görə də maraqla oxunur hadisələrin gedişatı. Və insanın düşdüyü mühitin onun həyat tərzinə, təsiri göstərir. Bu nöqtə nəzərdən müəllifin ilk növbədə ilkin olaraq başladığı, başlanğıcda verdiyi ata-oğul münasibətləri bir növ, birinci növbədə siz dediyiniz kimi ailə məişət mövzusunda cəmiyyətin mövqeyini ortalığa qoymuş olur. O ki, qaldı bu hadisələrin gedişatı ilə bunun dərsliklərə salınması, tədrisə çatdırılması. Sözsüz ki, bu günlərim 44 günlük vətən müharibəsi ilə bağlı orta məktəblərimizdə, bir sıra dərsliklərdə, sinifdən xaric oxularda bu məsələlər geniş şəkildə çatdırılır, ədəbiyyatımızda müəyyən məqamları işıqlandırılır. Əlbəttə ki, biz birinci növbədə necə ki, ermənilər öz beşikdə olan körpəsinə belə sirayət edərək
deyirdi ki Ermeni, Azerbaycanlılar, Türkler bizim düşmənimizdir, siz bunları düşmən kimi tanımalısınız. Elbette ki, ne kadar çok bu səpkidə yazılar, hekayeler, esseler, romanlar, povestler yazılarak ictimaiyyətinə çatdırılsa, gənc nəslə çatdırılsa, onların zihnində, düşüncəsində bir növ bu hadiselerin unudulmaması, yaddan çıxarılmamasına xidmət edəcəkdir. Niyə də olmasın, niyə də ki, deyək ki, bu səpkidə daha çılpaqlığı ilə, daha aydınlığı ilə, daha səlisliyi ilə çatdırılmasın, niyə deyilməsin? Yəni, hər məqamın arxasında bir gizli pərdə ilə niyə biz buna baxaq ki? Nəyə görə biz bu münasibətləri daha dolğun şəkildə çatdırmayaq ki? Bax, bizim çörək verdiyimiz, süfrəmizin başında əyləşdirdiyimiz, bir qədər əvvəl sizin qeyd etdiyiniz kimi, bütün sahələrdə imkan şərait yaratdığımız şəxslər cəmiyyətimizə daxil olmaqla, içərimizə sirayət olmaqla bizim cəmiyyətimizi zəhərləməklə məşğul idilər. Bizim cəmiyyətimizdə evlatlarımızın həyat tərzini zəhərləməklə məşğul idilər. Evlatlarımızı tərbiyəsini körləməklə məşğul idilər. Və bu səpkidə olan yazıların daha çox gənclərin fikrinə çatdırılmasına düşünürəm ki, çox böyük ehtiyacı var. Əlbəttə ki, müəyyən hissələrinin ədəbiyyatımıza, eləcə də dərsliklərimizə salınmasına da ehtiyac ola bilər. Çünki burada tarixi faktlar var. Bu tarixi faktlar üzərində düşünürəm ki, gəzişmələr etmək olar, çatdırmaq olar. Və düşünürəm ki, artıq bir məqamı da yetişibdir ki, mütləq şəkildə bilirsiniz, teatr, tamaşa, konsert müəssisələri bu sahədə əsas rol oynayır. Yəni, təbliğat işinin əsas aparıcı bir qoludur. Düşünürəm ki, artıq bu essenin səhnələşdirilməsinin vaxtı məqamıdır ki, artıq səhnələşdirilə bilər. Yəni, orijinal səpkidə, normal qaydada esse artıq səhnələşdirilib geniş tamaşaçı kütləsinə də çatdırılır. Anır mənim, burada mən kitabı nəzərdən keçirən zaman, daha doğrusu oxuyan zaman, özü bir maraqlı məqam deyim ki, kitabı necə oxumuşam. Buradan oturmuşam maşruta, Mingəçevirə qədər, gedənə qədər yolda oxumuşam, bir dəfə də oradan qayıdanda bura qədər. Yəni, bir saat intervalında oxumuşam kitabı və mənim ən çox diqqətimi çəkən amilim biri erməni ailəsi ilə. Bir sinif yoldaşının da yox, məktəb yoldaşının evinə gedən bir gəncin xarakterində kəskin dəyişikliyin önə çıxması, bir erməni ailəsində baş verən o ailə münasibətlərinin bir Azərbaycan ailəsinin övladına necə təsir göstərməsi, onun radikal düşüncədə böyüməsi, onun atasına, anasına olan münasibəti, cəmiyyətə olan münasibəti tam fərqli bir məcraya yönəlir və hesab edirəm ki, yazıçının ən uğurlu manevrlərindən biri də məhz həmin məqamdır. Mən niyə dərslik məsələsinə toxundum? Elə buradan bir real nümunə göstərəcəm. 7-ci sinif ədəbiyyat dərsliyində Eyvaz Zeynalın bir kəşfiyyatçılar adlı bir əsər var. O əsər ixtisarla salınıb da dərsliyə. Əsər başdan ayağa rus mənşəli sözlərlə doludur. Təbii ki, bizim təhsil naziri yastığı qoyub başının altına yatıbdır. Həmin o dərsliyə baxmayıblar. Mən onun fotosunu çəkmişəm. Baxın, deməli, götürür burada yazıbdır. Nə qədər rus ifadələri işlədibdir. Kaska. Kaska ifadəsini işlədibdir. Bunu bugün dərsliyə gətirmək. Selofan. Batalyon. Sonra digər, deməli, rus mənşəli ifadələr doludur bu əsərin içərisində. Və bunu da bugün gətirib, ədəbi dildən danışdığımız halda, dilimizin zənginləşməsindən danışdığımız halda, ədəbi dil normalarının qorunmasından danışdığımız bir halda gətirib biz bunu salmışıq ədəbiyyat dərsliyimizə, 7-ci sinif ədəbiyyat dərsliyinə. Bu yazıçı bunu yazıbdır, yazıçı yəqin bunun fərqinə varmayıbdır, amma bizim dərslik yazan adamımız seçim eləyəndə diqqət eləmir ki, mən 7-ci sinif uşağına heç şuuraltı da yox, açıq şəkildə rus sözlərinin təbliği ilə məşğulam. Bu dərsliyin müəllifini bir çağırmalıdırlar, demədilər ki, ay kişi, sən bunu niyə bu formada təqdim eləməzdir? Yazıcı ora batalyon yazıbsa, biz bugün onu tabor sözünlə əvəz eləmişik. Ora kaska yazıbsa, biz onu dəbilqə sözünlə əvəz eləmişik. Sən nəyə görə, sənin marağın nədir ki, sən bu ifadələri işlədirsən? Axı, biz dilimizi cilalamaq istəyirik. Axı, biz dilimizi bugün tam şəkildə o kənar təsirlərdən qorumaqdan ötürü milli sözlərimizə üstünlük vermək istəyirik. Ona görə də, bəli, bu baxımdan düşünürəm ki, niyə bu əsərdə dərsliyə salınmasını mən bir oxucu kimi eyni zamanda bir müəllim kimi, orta məktəbdə dil ədəbiyyat dərsi tədris edən bir müəllim kimi, mən bu əsərin dərsliyə salınmasının tərəfdarıyam. Çünki dil üslub baxımından kifayət qədər ədəbi dildə yazılıbdır, o dil normaları qorunubdur və eyni zamanda əsərin mövzusunun bədii yükü
informasiya yükü, ideoloji yükü, psixoloji mənəvi yükü kifayət qədər zəngindir. Və biz bundan yararlanmalıq. Artıq verilişimiz sona çatır. Biz xeyli müddətdəsində vaxtımız yetdi, ama çox maraqla getdiyinə görə hesabım ki, vaxt da tez bitdi. Və Cahangir müəllim, sonda bir dəqiqə müddətində sizin bir fikrinizi də istərdim alaq. Bu qəbildən olan başqa bir əsərlərinizin də yaxın vaxtlarda ərsiyə gəlməsi mümkündürmü? Onun üzərində işləyirsinizmi? Və bu əsərin rus dilindən başqa ayrı dillərə tərcüməsi də planlarınıza daxildir, yoxsa biz niyə burada çox detallar açmadıq ki, o oxucuların özləri də bir hardasa bir intizarda qalsınlar və bu kitabı mütləq axtarsınlar, tapsınlar və bu kitabı mütləq oxusunlar. Ona görə biz çox detallara varmadıq. Əsəri zaten buradan təqdim eləsək, onda insanlar oturur televiziya qarşısında bizi dinləyəcəkdir. Ona görə də kitabın özünü axtarmaq lazımdır. Buyurun. Bu kitabı yazıb başa çatdıranda mənim 67 yaşım tamam olmuşdu. İndi hal-hazırda mənim 70 yaşım var. Planlarım çoxdur. Bir neçə əsər üzərində işləyirəm. İnanıram ki, əminəm ki, o bundan da maraqlı olacaq. Bu kitablardan da maraqlı. Çünki həvəsim var ona. İstərdim ki, o təqavüdə çıxan insanlara müraciət eləyəm. Elə düşünməsinlər ki, təqavüdə çıxandan sonra da cəmiyyətdən təcrid olublar, ondan sonra otursunlar evdə ya da ki, çıxsın, geçsinlər, çay içədə elə damirə oynasınlar. Yox, planlarım o qədər böyükdür ki, o qədər çoxdur ki, bir maraq üçün deyim ki, 3 aydır ki, mən idmanla məşğulam. Stol üstü tenislə. Elə bəri bu fürsətdən istifadə edib məşqçim İlham Ağayev burada salamlarını göndərirəm. Gəncə Dövlət Universitetinin bədən tərbiyəsi və idman kafedrasının baş müəllimidir. Əsəri idman ustası olubdur. Respublikanın və beynəlxalq yarışların dəfələrlə çempionu olubdu. Voleybol üzrə, həm də tenis üzrə. Yəni, bizim cəmiyyətdə belə bir çox maraqlı insan yaşayır. Mən də ki, tələbə kimi, şagird kimi yanında tenisin sirlərini yiyələnirəm. Sizin sözünüzü o qüvvət, planlarım çoxdur və inanıram ki, onları başa çatdıracağım, ərsəyə gətirəcəm. İnşallah, inşallah. Hekayələr var, romanlar var. Biz sizə uzun ömür, can sağlığı arzulayırıq. 70 yaş nə yaşdır? Yaponiyada orta yaş 85-dir. Biz də vaxtda uzun ömürlər ölkəsi olmuş, amma nə yazıq ki, ömrümüz qısala-qısala gedir. Təbii ki, bunun obyektiv və subyektiv səbəblər var, amma buna rəğmən maşallah cavan oğlansınız, siz bu yaradıcılığınızı davam etdirməlisiniz və sizin kimi də deyək ki, təqaüd yaşı olan, təqaüdə çıxandan sonra o insanların ki, yaradıcılıq qabiliyyəti var, o insanların ki, bir qədər yazma bacarığı var, onlar gördükləri o həyat hadisələrini mütləq ədəbiyyat səhifələrinə gətirməlidirlər. Anar müəllim, sizə də təşəkkür edirəm. Və hesab edirəm ki, əsərlə bağlı sizin o redaktorluğunuz, eyni zamanda ön söz yazmanız o əsərin bəzi iştiriklərinin açılması baxımından da çox mühüm əhəmiyyət kəsb edir və biz hesab edirəm ki, bu qəbildən olan əsərləri xüsusən də bir daha vurğulayıram. Bizim tarixi həqiqətlərimizi obrazların diliylə ədəbiyyata gətirən şəxslərin fəaliyyətini ön plana çəkməliyik və formalaşmaqda olan gənc nəsilimizə o əsl həqiqətləri həm real tarix nümunələri ilə həm də məhz tarixin gizli məqamlarını özündə, obrazların içərisində yaşadan ədəbiyyat nümunələri ilə təbliğ eləməliyik. Bu bizim borcumuzdur və ədəbiyyatımız da elə bir səviyyə gəlməlidir ki, cəmiyyətimizi ardınca aparmağı bacarmalıdır yaxşı mənada. Eyni zamanda ictimai fikir tariximizə mütləq təsir göstərməlidir. Necə ki, Axundzadə ortaya çıxmaqla ətrafına özü kimi insanları topladı və Azərbaycan ictimai fikir tarixini dəyişməyi bacardı. Bugün biz 21-ci əsrdə bunu niyə eləməyək? Bir daha sizin hər birinizə uğurlar arzulayıram, yaradıcılıq uğurlar arzulayıram, can sağlığı arzulayıram və dəyərli izləyicilər diqqətinizə çatdırım ki, bizim bugünkü qonaqlarımız yazar Cahangir Ələkbərov, eyni zamanda teatr şünas, teatr tənqidçisi, həmçinin Azərbaycan Yazıçılar və Jurnalistlər Birliyinin üzvü Anar Ərtoğrul Burcəliyev idi. Biz qara dəlik qaranlıqdan işığa doğru əsəri haqqında
danışdıq və bir müraciət etmək istəyirəm ki, bizim oxucularımız, kitab həvəskarı olan insanlarımız, gənclərimiz məhz bu qəbildən olan kitabları eyni zamanda deyilə Qara Dəli kitabını da mütləq oxusunlar. Maraqlı kitabdır və kifayət qədər diqqət çəkən hadisələrin təsviri, obrazların dili ilə aydın şəkildə çatdırılıbdır. Dəyərli izləyicilər, bizə ayrılan vaxt sona çatdı. Sabah eyni vaxtda görüşmək ümidi ilə sağlıqla qalın.